Milli lider Heydər Əliyevin anadan olmasının 94-cü il dönümü Astara rayonunda da qeyd olunub. Rayon İcra Hakimiyyətinin başçısı Qəzənfər Ağayev, hüquq mühafizə orqanlarının rəhbərləri, idarə müəssisə kollektivləri və ictimaiyyət nümayəndələri Ulu Öndərin abidəsi önünə gül dəstələri düzərək xatirəsini ehtiramla yad ediblər. Sonra Heydər Əliyev mərkəzində konfrans keçirilib. Konfransda Heydər Əliyevin Azərbaycanın dövlətçilik tarixində müstəsna yerindən danışılıb. Bildirilib ki, Ulu Öndərin məqsəd yönlü siyasəti və əzmkar fəaliyyəti nəticəsində Azərbaycanda müasir, demokratik, hüquqi və dünyəvi dövlət quruculuğu sisteminin formalaşmasına nail olunub. Məruzələrdə həmçinin o da qeyd olunub ki, müasir Azərbaycanda vətəndaş cəmiyyətinin təşəkkülü, milli mənəvi dəyərlərə qayıdış, elm, təhsil və mədəniyyətin inkişafı məhz dahi rəhbərin adı ilə bağlıdır.